Rus ordusu Kherson Regional Dövlət Administrasiyasının binasını ələ keçirib. Bu barədə Kherson Regional Dövlət Administrasiyasının rəhbəri Gennady Laguta öz Facebook səhifəsində məlumat paylaşıb. Ruslar Kherson Administrasiyasının binasını tamamilə zəbd ediblər. Bununla belə biz öz vəzifəmizdən əl çəkməmişik. Rəhbərlik etdiyim regional operativ qərargah öz fəaliyyətini davam etdirir və rayon sakinlərinə yardımla bağlı aktual məsələləri həll edir. Biz humanitar yardım gözləyirik deyə Laguta yazıb.